legemlerin yerinde olmalı duruş halleri vasitəsiz nitqlə bağlıdır. Yenə deyirəm, vasitəsiz nitq ilə müəllifin sözləri arasında olan duruş halləri biz seçirik. 5, 6, 7, bir də 1, 2. Çünki bunlar vasitəsiz nitqin meydana çıxması ilə yaranmış duruş halləridir. 3 ilə 4-ü niyə seçmədik? Çünki 3 təbii bir gürüdür. Dəl isə həmciz üzvlərin bir gürüdür. Yəni,